Hansı fikir səhvdir? Bütün bitkiyənin kökləri yalnız torpaqda yerləşir. Əksər bitkiyənin köklərində yaşıl hüceyrələr olmur. Kökün uc hissəsində kök süyü yerləşir. Hər birəmiz də tel bir hüceyrədir. Bitkinin bütün köklərinin cəmi kök sistemi adlanır. Nəzərə almaq lazımdır ki, bütün bitkiyənin kökləri yalnız torpaqda yerləşir. Fikri yanlışdır, çünki Bəzi bitkilər var ki, onların kökləri torpaqda yerləşmir. Məsələn, səhrləf bitkisinin kökləri torpaqda yerləşmədiyinə görə və digər buna oxşar bitkilərdə də kökləri torpaqda yerləşmədiyinə görə düzgün cavab A variantı. Yəni bütün bitkilərin kökləri yalnız torpaqda yerləşir fikri yanlışdır.